Son vaxtlar Azərbaycanda kirayə bazarlarında qiymətlər günbəgün dəyişir. Yeni tədris ilinin başlaması ilə əlaqədar olaraq tələbələr üçün kirayə evlərin qiymətində artım var. Mövzunu əməkdaşımız Nuranə Əliyeva Lənkəranda araşdırıb. Bu ilin yay fəslində əmlak bazarında kirayə evlərin qiymətində artım turist sayına görə idi. Hazırda tədris ilinin başlanması ilə əlaqədar olaraq tələbələr üçün evlərin qiymətində avqust ayından etibarən bahalaşma müşahidə olunur. Təhsil mövsümün başlamayla əlaqədar biz kirayə evlərə tələbə çoxalıb və deyimdə, yəni kirayə bazarında demək olar qiymət artımı müşahidə olunur. 200 manatlıq evləri hal-hazırda 300 manata təklif edirlər, 300 manatlıq evləri 400 manata təklif edirlər. Buna baxmayan yenə də tələbat çoxdur. Lənkəran şəhərində bir universitet iki orta ixtisas təhsili müəssisə fəaliyyət göstərir. Şəhərə tələbə axını çox olduğundan qızlara ev 60-80 manata, oğlanlara isə 90-100 manata verilir. Müraciət edənlərin çoxu oğlan tələbələrdir. Hal-hazırda ikinci kursda oxuyuram, riyaziyyat informatika müəllimliyi ixtisasında. Özüm də masallıdanım. Keçən il normal idi belə qiymətlər, amma bu il tədricən bahalaşdı. Bir nəfərə indi 80 manata qalırıq. Keçən il amma 65 manat. Tarix müəllimliyi fakültəsində oxuyuram, 2-ci korpus tələbəsiyəm. Bu il qəbul olmuşam, 1-ci kursam. Qiymətlər evlərə yəni çox bahadır, münasib deyil heç. Yəni oğlanlar üçün yataqxana olsaydı münasib olardı məncə. Yəni bir otaqda 3 nəfər qalırıq, 95 manata, çox bahadır. Tələbələrə qiymət belə deyək də, orada kommunal onun içində olur və ayrı olur. Yəni belə kommunal evlər 70-80 manat, kommunal olan evlər 90-100 manat civarında da hazırda. Oğlan tələbələrdən fərqli olaraq qızlar üçün hər cür şəraiti olan 130 yerlik yataqxana fəaliyyət göstərir. Lənkəran Dövlət Universitetinin sosial məsələlər üzrə prorektoru Kamran Kazımovun sözlərinə görə burada daha çox uzaq rayonlardan gələn tələbələr qalır. Keçən ilə müqayisədə bu il Lənkərana tələbə axını daha çoxdur. Mən özüm Bakının Qaradağ rayonunda yaşayıram. Artıq burada ikinci ilimdir. 80 manat var, universitetə yaxın, 80-dən daha yuxarı var. Yəni 80 manat olan evlərin demək olar ki, şəraiti o qədər də yaxşı deyil. Amma yəni buradakı məbləği dəfələrcə oradan, yəni münasib və dəfələrcə buranın şəraiti oradan qat-qat daha yaxşıdır. Quba rayonundan gəlirəm. Evlərlə maraqlandım. Evlərin qiymətləri mənə uyğun olmadığına görə seçmədim. Ondan əlavə yataqxanamızda bütün, yəni hər şərait olduğuna görə yataqxananı seçmişəm. Realtor Azər Təbibzadənin sözlərinə görə hazırda tələbələr üçün kirayə mənzillər tapmaq çətindir. Tələbələr ən çox şəhər mərkəzi və ona yaxın ərazilərdə qalmağa üstünlük verirlər. Nuranə Əliyeva, Şahin Mirzəyev, Lənkəran.